Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Rafael İskəndərova ağır ikiyüz verib. Qafqazinfo xəbər verir ki, aktyorun atası Çərkəz İskəndərov səhər saatlarında vəfat edib. Mərhum xərçəng xəstəliyindən əziyyət çəkirdi. Allah rəhmət eləsin, qardaş. Amin, amin. Allah səbir versin. Amin, amin. Başın sağ olsun. Amin.